Bugündən etibarən asan xidmətə öncədən online növbə almaqla müraciət etməlidirlər. İstəyərdik bir qısa danışasınız. Bu necə tənzimlənir? O rahat, yumşaq, rəngli kreslolarda insanlar oturub sıxlıq yaradıb sənədlərini gözləməyəcəklərmi? Təşəkkür, sağ olun üçün. Bugündən etibarən dediyiniz kimi asan xidmət və asan kamlal mərkəzlərində xidmət almaq istəyən vətəndaşlarımız öncədən online növbə əldə etməlidirlər. Bunun üçün 3 imkan mövcuddur. Asan xidmət mobil tətbiqi, Asan Qovaz internet saytı və 108 çağrı mərkəzi. Asan xidmət mobil tətbiqi Android və iOS əməliyyatlar sistemindən yükləmək mümkündür çox rahatlıqla və bu mobil tətbiqin üstünlüklərindən biri də ondan ibarətdir ki, vətəndaş həm xidmət, həm xidmət mərkəzləri haqqında avtomatik olaraq orada məlumat əldə edir və ona xidmət, daha doğrusu mobil tətbiq özü növbə vaxtı təyin edir. Amma vətəndaşımız istəyərsə ki, məsəl üçün, növbə üçün vaxtı özü təyin etsin, bu zaman Asan Qovaz internet saytına daxil ola bilər və oradan vaxtı özü seçə bilər. Amma burada bir məqam var ki, bunu növbəti gün üçün edə bilir. Yəni, bir gün öncədən. Aha, aydındır. Demək ki, bugün icazə alıb gəlmək mümkün deyil. Mümkündür. Ancaq bu, belə deyim də, Asan Xidmət Mobil Tətbiqi və 108 Çağrı Mərkəzi vasitəsilə. Asan Qovaz internet saytının üstünlüyü, yəni fərqi də ondan ibarətdir ki, o, daha sonraki günə növbə verə bilir. Burada daha sonraki günün əsas, belə deyim, fərqi bundan ibarətdir ki, vətəndaş özü seçə bilir vaxtı. Amma digərlərində avtomatik olaraq vaxtı sistem verir. Aydındır. Bəs vətəndaşın mərkəzdə işi uzanarsa, SMS icazəsinin müddəti başa çatarsa, onda necə eləməli? Çox yaxşı sualdır. Deməli, bu uzanarsa, vətəndaşımıza biz arayış veririk. Bu da həmin o mobil tətbiq üzərindən avtomatik olaraq yaradılmış belə deyim, bir funksiyanın nəticəsində olur. Həmin arayışla vətəndaşımız çox rahatlıqla hərəkət edə bilər. Sona xanım, izolasiya sistemi haqqında soruşmaq istəyirdim. Mən məsəl üçün Yasamalda və İnqilabda yerləşən təxmini asan xidmətləri nəzərə alaraq, orada sizdə havalandırma sistemidir, işçilər yan-yana oturur. Bir insan keçərsə, ondan bir təhlükəsizlik, o dəmirləri belə deyək də, bir səs salarsa o insanı yoxlamaq lazımdır. Yəni, insanlarla bir-birinə qaynayıb qarışma kimi bir anlar olacaq. Elə olan təqdirdə nə planlayırsınız, necə olacaq bu sosial məsafə məsələsi? Hazırda asan xidmət mərkəzlərinə vətəndaşlar daxil olarkən xüsusi cihaz vasitəsilə onların hərarəti ölçülür. Və belə deyim ki, tam gigiyenik bütün vasitələr mərkəzlərimizdə təmin olunubdur. Və biz vətəndaşlarımızın mərkəzlərdə davranışları ilə əlaqədar video təlimat hazırladıq. Bu video təlimatda deyildiyi kimi vurgulamaq istəyirəm ki, biz xahiş edirik onlardan ki, iki oturacaq, məsəl üçün gözlüklərsə növbə, iki oturacaq məsafə saxlasınlar. Biraz sosial məsafəyə özləri də diqqət yetirsinlər. Təbii ki, bir də tövsiyəmiz olur ki, evdən çıxarkən, mərkəzə gələndə maska və əlcək taxmağı unutmasınlar.